Rəqəmsal və məişət texnikası, mebel və tekstil satışı üzrə Azərbaycanın ən böyük mağazalar şəbəkəsindən biri olan Kontaktomun Gürcüstan vətəndaşlarına təqdim etdiyi məhsullar Azərbaycan vətəndaşlarına təqdim etdiyi məhsullardan nəzərə çarpacaq dərəcədə ucuzdur. Yeniavaz.com xəbər verir ki, Kontaktomun Gürcüstan tərəfdaşlarına təklif etdiyi Samsung markalı soyuducunun qiyməti 2670 laridir və mövcud məzənnə ilə hesablandığı zaman bu 992 dollara bərabər olur. Qeyd edək ki, eyni model, yəni Samsung markalı soyuducunun qiyməti Azərbaycandakı alıcılara 2550 manata və ya mövcud məzənnə ilə hesablandığı zaman 1500 dollara təklif edilir. Açıqlanan məlumatlardan da göründüyü kimi Kontaktom Samsung markalı soyuducunu Gürcüstan vətəndaşlarına Azərbaycan vətəndaşları ilə müqayisədə 508 dollar və ya təxminən 34% daha ucuz satır. Kontaktomun başqa bir məhsulu Samsung markalı televizor Gürcüstan alıcıları üçün 877 dollara, Azərbaycan alıcılarına isə 1412 dollara təklif olunur. Onu da qeyd edək ki, Kontaktomun təkcə Samsung markalı məhsulları deyil, digər markalı məhsulları da gürcülərə azərbaycanlılarla müqayisədə daha ucuz satılır.